Rusiyanın hücumları nəticəsində cəbhədə vəziyyət daha da pisləşə bilər. Bunu Ukraynanın Xarici İşlər Naziri Dmytro Kuleba Foreign Policy nəşrinə müsahibəsində deyib. Onun sözlərinə görə, Qərbin hərbi yardımının gecikdirilməsi fonunda Rusiya hərbi əməliyyatlarının effektivliyi artıb. Biz həqiqətlərlə üz-üzə gəlməli, Rusiyanın hərbi əməliyyatlarının effektivliyinin artdığını etiraf etməliyik. Nazir qeyd edib ki, Qərbin göndərdiyi yardımlar arasında fasilə müddəti çox uzundur. Stat. Ukrayna əsgərləri artilleriya sursatının çatışmazlığından əziyyət çəkirlər. Statın sonu xatırladaq ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə 2022-ci il fevralın 24-də başlayıb.